Biz hamımız şahidik, bu bir faktdır. Hər kəs bunu qəbul etməlidir ki, əlbəttə ki, bizim işğal altında olan Qarabağ torpaqlarını Azərbaycan əskəri, zabiti, canı, sağlamlığı, qanı bahasına işğaldan azad edib. Bu faktı heç kim dəyişə bilməz, heç fərq eləməz. Ya Azərbaycanda, ya Türkiyədə kimin nə deməyindən asılı olmayaraq bu faktı heç kim dəyişə bilməz. Azərbaycan xalqı şahiddir buna. Azərbaycanın mərd oğulları böyük itkilər bahasına qarış-qarış, addım-addım canlarından keçərək bizim torpaqlarımızı işğaldan azad ediblər. Amma eyni zamanda o da faktdır ki, biz hamımız buna şahidik ki, əgər Türkiyənin hər tərəfli dəstəyi olmasaydı, bizim üçün çox çətin olardı. Çox çətin olardı. Mən məsələnin hərbi tərəflərinin üzərində dayanmaq istəmirəm. Demək ki, uyğun da deyil bu barədə publik söhbətlər, müzakirələr aparmaq. Ancaq təkcə bu məsələnin siyasi tərəflərinə baxsaq və eyni zamanda o zaman döyüşmüş hərbçilərdən onların dediyi fikirlərə istinad eləsək, mənzərə bizə aydın olacaq ki, Türkiyənin Qarabağ zəfərimizdəki rolunu qətiyyən küçümsəmək, kiçiltmək lazım deyil. Bir daha vurğulayıram ki, bu əlbəttə ki, bizim canını fəda etmiş şəhidlərimizin, qazilərimizin şücayətini, onların xidmətini kiçiltmək bahasına olmalı deyil. Hər kəsin haqqı özünə verilməlidir. Bəli, əgər Türkiyənin o zamanki o mühüm, ciddi dəstək olmasaydı, Azərbaycan ordusu üçün çox çətin olardı. Təkcə Türkiyə prezidentinin o zaman F-16-lar Azərbaycandadır və bu bütün üçüncü dövlətlərə bizim jestimizdir. Kimsə kənardan bu müharibəyə girəcəksə, biz orada varıq, biz də girəcəyik. Bəyanatı bütün müharibənin taleyini həll eləməyə yetərdir. Bizim onsuz da prinsipcə Ermənistanla torpaqlarımızı Ermənistandan azad eləməkdən ötürü kənar yardımına heç zaman ehtiyacımız olmayıb ki. Biz bütün zamanlarda Ermənistandan güclü olmuşuq. Mən bir dəfə bu arada danışmışam. Biz hələ Xalq Cumhuriyyəti qurulanda qısa bir müddətdə o Xalq Cumhuriyyətinin yeni qurulmuş ordusu Qarabağdakı erməni qiyamını yatızdırdı. 92-ci ildə iqtidara gəlmiş Xalq Cəbhəsi hakimiyyəti qısa bir müddətdə Rusiya prosesə qoşulana qədər Qarabağın 50%-ə qədərini işğaldan azad etmişdi. Yəni bizim potensialımız ermənilərin, Ermənistanın potensialından çox böyükdür. Ona görə də bizə nə lazımdır? Bizə lazımdır ki, bizim əl qolumuzu tutmasınlar. Kənardan Rusiya prosesə qoşulmasın. Və bu baxımdan Türkiyənin birinci burada rolu, mən hələ siyasi tərəfini deyirəm, hərbi baxımdan indi bəzi şeyləri vurgulayacağım. Həmin o üçüncü tərəflərin hamısını, tək Rusiyada deyil, başqaları da həvəsə düşə bilərdilər Ermənistana ciddi kömək üçün. Onların hamısına həmin o gözdağı vermək idi. Bəli, biz onu heç zaman unutmalı deyirik ki, biz buradayıq və üçüncü tərəflər qoşulmaq istəsələr bizi qarşılarında görəcəklər. Məsələn, hərbi baxımından necə olduğunu isə mən deməli özüm bir şey demək istəmirəm. Mən sizin hamınızı müraciət edirəm ki, demək YouTube-da axtarış verin. Həmin 2-ci Qarabağ savaşında demək Ermənistana qarşı vuruşmuş bizim əsas 2 korpusdan birinin korpus komandirinin müavini olmuş Babək Səmidlini savaşdan sonra ehtimal olunur ki, DTX-ya ifadə verərkən səsləndirdiyi səs yazısını tapın, dinləyin. Deməli, bu adam kimdir? Yer gəlmişəm, bunu da dərhal aydınlaşdıraq ki, Babək Səmidlinin haqqında da tərtər cinayətlərlə bağlı bəzi iddialar var. İndi mövzumuz o deyil. Mövzumuz odur ki, bu adam iki döyüşən Azərbaycanlı korpusun birində ikinci adam idi. 20 min nəfər hərbçiyə rəhbərlik edirdi. Və bu nə deyir savaş qutarandan sonra? Savaş qutarandan sonra bu deyir ki, onun xahiş edirəm, axtarın, tapın kimi maraqlandırırsa, deməli, bəlkə mən özüm də bunu bir daha paylaşdım həmin səs yazısını. Orada çox açıq şəkildə, demək, Babək Səmidli deyir ki, əgər türklər, bayraqlar gəlməsəydi, biz üstünlük əldə eləyə bilməyəcəkdik. Bax, bunu burada biz unutmayaq. İndi qayda Azərbaycan hökumətinin təbliğatına. Deməli, hiss olunur ki, Türkiyədən, Türkiyənin Qarabağ zəfərindəki rolu ilə bağlı o danışıqlar Azərbaycan hakimiyyətinin təbliğatçılarını şəxsən İlham Əliyev çox möhkəm acıqlandırıb, çünki onun şəxsən özünün bu hərbi zəfərdəki roluna, onun özünün yaratdığı, yüzüb boşluğu o rola kölgə salmış olur. İndi Azərbaycan hakimiyyətinin bütün o PR komandası, yandaş mediyası,
əslində nağıllar, əsatirlər yaradırlar ki, sən deməli 2003-cü ildən İlham Əliyev bu az qala 2-ci Qarabağ savaşına hazırlaşırmış, planlı şəkildə ordunu hazırlayırmış. Bütün bunların hamısı əldə olunan bu zəfər həmin o 17 illik hazırlığın, əzab əziyyətin nəticəsiymiş. İndi biz həmin o Babək Səmidlinini eşidək, görək o nə deyir bəs? Doğrudan mı Azərbaycan ordusu həmin bu 2-ci Qarabağ savaşına yüksək səviyyədə hazırlaşdırılmışdır? Babək Səmidli deyir ki, bayraqdarlar gəlməyənə qədər bizim artilleriyamız, bizim Azərbaycan ordusunun artilleriyası D-30, D-44 köhnə artilleriyalar idi, 15 kilometr vururdu. Amma Ermənistanda D-20-lər 30 kilometr vururdu. Baxın, fərqə. Babək Səmidli deyir ki, bizə savaş başlamazdan biraz əvvəl T-55, eşitdiyiz T-55, ötən əsrin 50-ci illərində istehsal olunmuş tanklar gətirdilər. Heç birinin rabitə vasitəsi yox idi. Tankla biz əlaqə yarada bilmirdik. Bunu mən demirəm, bunu hansısa bir siyasətçi, siyasi müxalifət danışmır. Bunu korpusun rəhbərlərindən biri deyir. 20 min nəfər hərbçiyə rəhbərlik eləmiş şəxs həm də dedikodu eləmir. İfadə verir bununla bağlı olaraq. Necə bu müharibə belə hazırlaşılmış 17 il ərzində İlham Əliyev ki, savaş başlayanda T-55 tankları çıxıb ortalığa? Və necə olub ki, indi orada Babək Səmidli izah edir ki, həmin o nisbətən təzə olan, əslində indi bu saat indi 30 kilometr vuran artilleriyada Ukrayna savaşında geridə qalmış sayılır. Bu saat dünya 40 kilometr və daha üzərində məsafəni vuran artilleri ilə savaş aparır, məsələn Ukrayna. Amma hətta o 30 kilometr vuracaq o D-20 topları Belarus bizə təklif edilmiş. Azərbaycan hakimiyyətində bu işlə məşğul olan, silah almaqla məşğul olan, o atqatla məşğul olan adamlar imtina ediblər. Belarus, İlham Əliyevin dostu rəhbərliyi edir Belarusa. Deməli, həmin silahları satıb Ermənistana. Azərbaycan hakimiyyəti də gedib, Rusiyanın yadızda var, Rusiya rəhbərləri deyirdi ki, narahat olmayın Ermənistana, biz onlara yararsız silahlar satırıq. Həmin o yararsız silahlardan D-30 toplarından alıb gətirib, Azərbaycan aşağıdan düzənlən dağa 15 kilometr atır artilleri ilə, o isə dağın başında qurduğu mövqədən 30 kilometr vurur bizim əsgərimizin üzərinə. Budur 17 il müharibəyə hazırlaşmağın nəticəsi. Həmin Babək Səmidli deyir ki, biz müharibəyə başlayanda bizim yalnız bütün korpusun şəxsiyyətinin 62%-nin zirehli gödəkçəsi vardı. İndi hansı zamanda, əziz əmrdənlər, zirehli gödəkçəsiz əskəri döyüşə göndərmək nə deməkdir? Siz qiymət verin buna. Bilirsiniz nə qədər adamdan söhbət gedir? Təkcə bir korpusda 8 minə yaxın hərbçinin, deməli, zirehli gödəkçəsi yox imiş. Dəbilqəsi yox imiş böyük bir hissə insanların. 49% hərbçilərin rabitəsi yox imiş. Babək Səmidli deyir ki, bizim 20 min nəfərlik korpusda yalnız 7 GPS var idi. GPS nədən ötürüdür? Sən koordinatını verə bilməlisən. Bugün Ukraynada hər bir manqanın GPS-i var. Onunla idarə edirlər. Bu qədər deməli pul olan ölkənin ordusu necə bunu 17 il ərzində İlham Əliyev hazırlaşdırıb ki, bu ordunun GPS-i olmuyor, bu ordunun başına qoymağa dəbilqəsi olmuyor, bu ordunun zirehli gödəkçəsi olmuyor, bu ordunun arsenalında T-55 tankları olub, bu ordunun arsenalında D-30, D-44 topları olub, 15 kilometri ancaq vura bilən topları olub. Və sonra nə deyir Babək Səmidli? Deyir ki, bizə lazım idi snayperlər, kəskin nişançılar hissələri yaratmaq, nə qədər müraciə elədik, Müdafiə Nazirliyi buna imkan vermədi. Bizə lazım idi dağ atıcı birliklər yaratmaq, xüsusilə aprel döyüşlərindən sonra biz bilirdik ki, biz düzəndə vuruşmur baxı. Bizə sadəcə piyada qoşunlar lazım deyil ki, bizə dağ atıcı qoşunlar lazımdır. Amma neçə ilin ərzində onlar Müdafiə Nazirliyini inandıra bilməyiblər ki, Azərbaycanda ön cəbhədə olan korpuslara dağ atıcı ştatlar vermək lazımdır. Snayper, nişançı ştatları vermək lazımdır. Bu cür hazırlaşıb ölkənin başçısı bu müharibəyə. Ona görə də tam inandırıcıdır ki, əziz həmvətənlər, baxın, yenə də mən şahid kimi korpus komandirinin, müavininin dediklərini gətirirəm. Əksində bunların əksəriyyətini biz bilirik də, demək 100 minə qədər müharibə veteranı var. O savaşda iştirak eləmiş adam var. O adamların çoxsu təsdiq eləyə bilər həmin bu deyilənləri. Amma mən qəsdən
çox titullu bir hərbçinin, 20 min nəfərə rəhbərlik edən bir hərbçinin dediyi faktlara istinad edirəm və Azərbaycan hakimiyyətinin bunun qarşısına qoymağa heç bir faktı yoxdur. Və həmin hərbçi, bir daha vurğulayıram ki, bilməyərək ki, onun bu yazıları sabahları bütün Azərbaycan xalqına təqdim olunacaq, o çox güman ki, ifadə verirdi və orada bunu açıq etiraf edir ki, biz bəzən 6 taburla 9 tabura hücum eləmişik. Bizə deyirdilər ki, 140 tankla 140 tanka qarşı biz hücum eləyək və əgər, bir daha vurğulayıram, çox açıq şəkildə deyir ki, bayraqdarlar gəlməsəydi, bizim hücumda üstünlük əldə eləmək imkanımız olmayacaqdı. Yəni, biz bunun hamımız şahidi deyilik mi? Yeri gəlmişək, internetdə axtarış verin, yəqin yerində tapacaqsınız. Zaten bayraqdar bütün o elədikləri, fədakarlıqların hamısını yığıb, deməli, təqdim edirdi. O videoların hamısı var, yüzlərlə tank, Ermənistan ordusunun demək olar ki, bəlkə yarısını bayraqdarlar vasitəsilə Azərbaycan ordusu sıradan çıxardı. Baxın, bugün Ukraynanın silahlanması üçün, Ukraynanın daha müasir silahlar əldə etməsi üçün qərb müttəfiqləri nə eləyirsə, Türkiyə bizim üçün onu eləyir. Bəli, bir daha vurğulayıram. Burada məsələ o deyil ki, əlbəttə ki, Ukraynada savaşan Ukrayna əsgəridir, Azərbaycanda da Qarabağ savaşında savaşan Azərbaycan əsgəridir. Burada mübahisə ola bilməz. Amma Türkiyə bu günlər o 50 ölkə ki, Ukraynaya yardım edir, onun böyük hissəsini Türkiyənin bizə elədiyi yardım kompensasiya edirdi. Əlbəttə ki, Ermənistan Rusiya deyil ki, Ermənistan kiçik dövlətdir və bizim Ukrayna qədər böyük ehtiyacımız yoxdur, bizim pulumuz da var. Amma bizim həmin savaşda, bax F-16-mız da, HIMARS-ımız da, Javelin-imiz də, bütün bu Atakams-ımız da hamısı bayraqlar idi. Açın videolara baxın, görün, deməli, indi bizim Bakıda Azərbaycanın deməli nümayiş etdirdiyi o qənimətlər parkındakı tankları, topları, artilleriya sistemlərini, zirehli texnikaları erməni döyüşçülər bayraqların qorxusundan qoyub qaçıblar. Nə qədər silahı bilirdilər ki, onsuz vurulacaq. Çünki havada üstünlüyü o təmin eləmişdi. Ermənistanın axı elə bir gücü yox idi. Qarabağda xüsusilə də elə bir sistem yox idi ki, ona görə oruna F-16 məsələn lazım olsun. Bizim 2-ci Qarabağ savaşında bayraqlar Ukrayna savaşında F-16-dan yaxşı vuruşub. Fakt budur. Onu necə aşağılamaq olar? Necə bu barədə ümumiyyətlə danışmamaq olar? Ona görə də hesab edirəm ki, bu ümumiyyətlə düzgün söhbət deyil. Biz hər zaman minnətdar olmalıyıq qardaş Türkiyəyə. Həm vaxtı ilə Bakının azad edilməsi uğrunda savaşda 1000 nəfərdən artıq demək ki, türk hərbçisinin Qafqaz İslam ordusunun şəhid verməsi, biz bunu heç vaxt unutmalı deyilik. Həm 2-ci Qarabağ savaşında əsl qardaş dəstəyini bizə ifadə elədiyi üçün biz heç zaman bunu unutmamalıyıq. Və eyni zamanda qardaşlar arasında narazılığı bir daha vurğulayıram. İfadə eləyəndə ritorikaya fikir vermək lazımdır. Oturublar, adam utanır. Nəriman Nərimanov o vaxt Türkiyəyə belə qızıl göndərmişdi. Zəlzələdən sonra biz sizə 100 milyon dollarlıq yardım eləmişik. Ayıb deyil. Qardaşlıq münasibətlərində belə şey danışırlar. Əlbəttə ki, qayıda bəyər Türkiyədən də kimsə bu ritorika ilə danışsa, mən ona da bu sözü deyərəm. Amma şükürlər olsun, hələlik danışan yoxdur. Amma deməli, bizim borcumuz Azərbaycan hakimiyyətindən tələb eləyib onu dayandırmaqdır ki, sən bu şəkildə cılız maraqlarına görə Azərbaycan-Türkiyə qardaşlığını sarsıda bilməzsən, artıq bütün Azərbaycan xalqına məxsus deyil bu qardaşlıq. Bu hökumətlər arası qardaşlıq deyil ki, sən bu günləri küsüşəsən, sabahları barışasan. Bu sənin marağına görə deyil. Bu Azərbaycan və Türkiyənin köklü maraqlarına görədir. Ona görə də hesab edirəm ki, bugün Azərbaycan cəmiyyəti çəkinmədən səsini ucaltmalıdır. Hə, yeri gəlmişsən. Deməli, bu hökumətin dirijor çubuğu ilə son vaxtlar millətçi donu geyinmiş, maskası takmış adamlara indi göz qoyur. Baxın, görün, onlar dünənə qədər Türk Birliyi adı altında, demək, millətçi obrazında çıxış edən adamlar, baxın, görün, indi Azərbaycanın yandaş mediasının, Azərbaycan Türkiyə birliyini baltalamasına cavab verəcəklərmi? Durub etiraz eləyə biləcəklərmi ki, həqiqətləri təhrif eləməyin? Bax, onda məlum olacaq ki, bu ölkədə xeyli adam yalnız ona görə həmin bu millətçi ritorikanı seçmişdi,
Yalnız ona görə bu Türk birliyindən danışırdı ki, İlham Əliyev ümid edirdi ki, bu Türk birliyi adı altında Azərbaycanı Avropaya qarşı qoymaq mümkün olacaq. Cəmaatın burada başını aldatmaq olacaq ki, bizim alternativimiz var. Türk birliyi güya Avropa birliyinə alternativdir. Hər kəs, ağlı başında olan hər kəs başa düşür ki, Türk birliyi Avropa ittifaqına alternativ ola bilməz. Əlbəttə ki, bizim özümüzə belə deyə yaxın, soykökümüzə yaxın, dilimizə yaxın, tarixi mədəni baxımından yaxın olan ölkələrlə münasibətlərimiz inkişaf eləməlidir. Biz bunun bir mənalı tərəfindəyik. Amma bu əməkdaşlıq, bu tərəfdaşlıq Azərbaycanın can atdığı o Avroatlantika məkanının verə biləcəyi üstünlükləri heç kimə verə bilməz. Heç Türkiyəyə də verə bilməz. Ona görə də Azərbaycan xalqı, xalqımız hamımız ayıq olmalıyıq. Azərbaycan hakimiyyətinin öz cılız maraqlarına görə Azərbaycan-Türkiyə münasibətlərinə xələl gətirməsinə imkan verməməliyik və Türkiyə rəhbərlərindən, Türkiyə ictimaiyyətindən də xahişimiz var ki, siz də qayıdıb bunların dili ilə cavab verməyin, siz böyüklük edin. Bu məsələlərdə Azərbaycan-Türkiyə münasibətlərinə xələl gətirməkdən kim daha səmimidirsə, o, qoy o birinci o imtina eləsin. Kim Azərbaycan-Türkiyə dostluğunu, qardaşlığını daha çox qiymətləndirirsə, birinci bu mövzunu o bağlasın.